Final çay iç, finalda qazan loteriyasının ikinci tirajının qalibinə avtomobil təqdim olunub. Final çayı tərəfindən təşkil edilən loteriyanın ikinci tirajının qalibi bəlli olub. Bu tirajda oynanılan 3 ədəd Volkswagen Polo'nun qaliblərindən biri olan Bakı şəhər sakini Elvin Abdullayevə qazandığı avtomobil təqdim olunub. Xatırladaq ki, məşhur aparıcı İlkin Həsənin təqdimatı ilə Final çayı iç, finalda qazan loteriya kampaniyası hazırda davam edir. Qarşıda daha 3 avtomobil və 60 ədəd Samsung M52 markalı smartfon öz sahiblərini gözləyir. Loteriyanın növbəti tirajı 5 yanvar 2023-cü il tarixində baş tutacaq. Burada 3 ədəd Volkswagen Polo avtomobili, 60 ədəd Samsung M52 markalı smartfon oynanılacaq. Qeyd edək ki, son tirajda qaliblərdən olmaq üçün cəmi bir gün qalıb. Loteriyaya qoşulmaq üçün 450 və 225 qramlıq final çay qutularının altındakı şifrəni ad, soyad və yaşayış yerinizlə birlikdə Azercell və ya Baxsil nömrələrindən 6625-ə SMS olaraq göndərməyiniz kifayətdir.